Səhər 3-cü saati live efirdə öz işini davam etdirir. Bizə yeni qoşulan tamaşaçılara sabahınız xeyir olsun deyirik. Əziz tamaşaçılar, dünyada hər il aktiv sosial şəbəkə istifadəçilərinin sayı 1 milyon artır və elə Azərbaycan da heç geridə qalmır. Elə son 10 illər ərzində bax Azərbaycanda sosial şəbəkə istifadəçilərinin sayı da durmadan artır. Məncə daha çox artar. Yəni dünyada 1 milyon da mı aktiv? Məncə daha çox olar. Hər gün 1 milyon artır. Hər gün. Hər gün o zaman bunu vuranda ilə 365 milyon ildə istifadə edir. Ümumiyyətlə, fikir versək, sosial mediada, sosial şəbəkələri konkret nəzərə tutsaq, Azərbaycanda Facebook istifadəçiləri statistika əsasən daha çoxdur. Elə dünyada da. Instagram gəlir. Hə, Instagram gəlir. Əlbəttə, sosial platforma baxımından Facebook daha çox diqqəti cəlb edir. Debatlar, müzakirələr, nələrsə bölüşür. Amma Instagram daha çox əyləncəli foto və s. Bugün aktual sosial şəbəkə istifadəçiləri həm də TikTok'a meyil göstərirlər, gənclər, yeniyetmələr və yaxud biraz yaşlı nəsil. Arada sonraki orta nəsil TikTok'da azdır. Bunların xeyri nədir? Əlbəttə, bir tərəfdən deyə bilərik ki, hər hansı bir məsələnin ictimailəşdirilməsi baxımından sosial medianın şəbəkələrin rolu çoxdur. Müzakirələr, aydınlıq və s. Digər tərəfdən isə inam məsələsi. Bilmirsən kimə inanmasan, hansı kontentin özünü doğrultması məsələsi. Bu məsələlərə biz... Yeri gəlmişkən az sonra elə qonağımızla bunu dəqiqləşdirəcəyik. Hələ isə sujətimizə baxaq. Azərbaycanda Facebook istifadəçilərinin sayı 25% artıb. Ölkəmizdə nə az nə çox, 5,2 milyondan çox insan bu sosial şəbəkədən istifadə edir. Bundan başqa Instagram istifadəçilərində sayında 17% artım var. Son statistikaya görə bu rəqəm 4 milyonu ötüb. İmumilikdə hazırda ölkə əhalisinin 39,6% Instagram, 50,9% Facebook sosial şəbəkəsinin istifadəçisidir. Ən böyük istifadəçi qrupu 25-34 yaş arası gənclərdir. WhatsApp tədricən, ancaq Instagram yəni. Təxmini saat, yəni 2 saat deyil, yəni şahsı. Instagram. 2 saat, 3 saat. TikTok daha çox yox, ancaq Instagramda da, ancaq xəbər, günlük məlumatlar üçün. Harlısa 2 saat. Instagram, TikTok, YouTube-da 3 saat. Sosial şəbəkələrdən YouTube-la daha çox. Yəni mən YouTube-a baxıram, həm də YouTube-da öz kanalım var. Yəni mən karaoke eləyirəm, axları. Amma TikTok-da da belə çox oturam, Instagram-da. Bugün sosial şəbəkələr yalnız kommunikasiya vasitəsi deyil, eyni zamanda fərqli məhsulların təqdimatı və satışı üçün də geniş imkan yaradır. Azərbaycanda Facebook uzun müddətli bir tarixə sahibdir. İlk dönəmlərdən daha çox istifadə olunur. İkisini paralel deyəsə olsaq, əsas səbəb isə budur ki, Facebook və Instagramın digər sosial şəbəkələrə nisbətən biznes məqsədi ilə istifadə etmə funksionallığı daha çoxdur. Ki, ölkəmizdə də insanlar Facebook və Instagramı, hətta demək olar ki, 70% istifadəçilər sırf biznes məqsədi üçün istifadə edirlər. Buna görə də istifadəçi göstəricisinin artması normal bir haldır. Ümumiyyətlə, hər gün sosial şəbəkələrdə aktiv istifadəçilərin sayı 1 milyon artır. Hazırda dünyada ən böyük sosial şəbəkə Facebookdur. YouTube video platforması bu göstərici üzrə ikinci yerdə qərarlaşıb. Aktiv istifadəçilərinin sayına görə növbəti yerləri WhatsApp və TikTok tutur. Nilufər Səlim, Zaur Haşimov, Teleseher.